Ərzaq məhsullarının tədarükü və təchizatı Açıq Səhmdar Cəmiyyətinin nümayəndələri Qarabağ müharibəsi əlinin müraciəti əsasında Ağdama gediblər. Onlar sahələrdə qalan tonlarla soğanı satış üçün qəbul ediblər. Məhsullar yarmarkalarda satışa çıxarılacaq. Tonlarla məhsulun sahələrdə məhv olmasının qarşısı alındı. Ərzaq məhsullarının tədarükü və təchizatı Açıq Səhmdar Cəmiyyətinin nümayəndələri bu dəfə Ağdamda olublar. Onlar Ağdam sakini, Qarabağ müharibəsi əliyli olan Çingiz Əsədovun sahələrdə qalan soğanını qəbul ediblər. 6 kilo soğan əhmişdim, 673 kisə soğan verdi. Qalıb sürüyür, yəni məhv olur, yəni ki, məsələn, çəkilən xəstə hamısı batır, yəni, nə bilim, göz qabandı hamısı. Müraciət elədiniz və müraciət elədi, müraciətimizi qəbul elədi. Gəlir mənim soğanımı həqiqətən də bazar qiymətindən yüksək qiymət aldılar. Məhsullar orta bazar qiymətinə uyğun olaraq alınıb və səhmdar cəmiyyətə məxsus maşınları yüklənərək daşınıb. Xüsusilə çalışırıq ki, sərhəd və cəfə bölgələrində xüsus aktivlik eləyək, çünki bu insanların yaşadığı ərazilər kifayət qədər problemli ərazilərdir. Bir neçə kilometrdən o tərəfə artıq təmas xətti başlayır. Bu insanları böyük şəhərlərə getmək, bazarlar axtarmaq, öz məhsullarını alıcı axtarmaq qayğısından azad eləmək üçün özümüz bu sahələrə gəlirik. Məhsullar paytaxt və digər iri şəhərlərdə həftəlik təşkil edilən yarmarkalarda satışa çıxarılacaq. Bu ilin ilk 6 ay ərzində 595 ton soğan tədarük edilib. Proses davam etdiriləcək. İlin sonuna qədər yəqin ki, bu 1100-1200 tona qədər deməli, tədarük prosesi davam etdiriləcək və çalışacaq ki, bax gördüyünüz bu sahələrdə qalan məhsullar yığılsın, bazarlara çıxsın. Qurum tərəfindən digər kənd təsərrüfatı məhsullarının da tədarükü davam etdirilir.